Əziz və dəyərli qardaşlar, <coughs> hər birinizi bu gözəl məclisə xoş gəlirəm. Assalamu aleykum və rahmetullah. <coughs> Allah həmd olsun ki, Allah subhanahu və təala bizi yenidən onun və onun sevib və razı qaldığı məclislərdən bir məclisdə cəmlədi. Və həqiqətən də zikr mədlisləri, edə məclisləri Allah azza və cəllanın sevdiyi və xoşladığı və həmçinin də o məclislərdə oturanları təriflədiyi bir yerdir. Və uca Allah <coughs> həmçinin də insana bir xeyir olaraq, bir nemət olaraq insana yetər ki, Allah Sübhana və Teala oradan qalxanları bağışlanaraq onları oradan durğuzur və həmçinin də orada olanların bizdən daha xeyirli qulları yanında tərifləyir, hansı ki, onlar mələklərdir. Və bu insana doğrudan da şərəf olaraq və bir nemət olaraq, e, yəni kifayətdir və ona görə də hər bir müsəlman çalışmalıdır ki, yəni belə gözəl məclislər olduğu zaman, fikr məclisləri, elm halaqaları olduğu zaman onlardan istifadə etsin və o məclislərə tələssin. Çünki Allahın rəhməti və həmsinə Allahın bərəkəti, Allahın subhanə və təanın sükunəti və bütün xeyirlər bu belə məclislərdə, belə mübarək məclislərdə cəm olur. Və Allah həm də olsun ki, Allah subhanə və təala bizə də, yəni bu məclislərdə bizlərə fayda verən müəllimlər Allah zəvəcə ilə bizlərə nəsib edib və hər birimiz onlardan faydalanmalı və həmsinə də onlardan istifadə etməlidir. Nə qədər ki onlar bizim aramızda mövcuddur, nə qədər ki onlar var <coughs> və hər bir insan Neymətlə əlində olduqsa o neymətin qədrini bilməlidir. Çünki artıq o əldən çıxandan sonra o peşmançılıq və həmçinin də o üzüntü insana heç bir fayda vermir. Lakin əsl, <coughs> yəni ağıllı insan, dərəkəli insan, uzaq görən insan neymət əlində olduğu zaman ondan faydalanandır və ondan istifadə edəndir. Və Allah da bizə bu neymətlərdən olan elm tələbələrini bizə nəsib edir və bizlərə fayda verən elm əhlini bizlər üçün göndərir və onlar Allahın yer üzərində olan, yəni nurunu yayan insanlardır və <coughs> dəvətini yayan insanlardır. Allah həmd olsun. Bizim də bugünkü qonağımız Ağalı müəllimdir. Və inşallah o da bizə, yəni öz bildiyi elimlə bizə çatdıracaq. Biz inşallah faydalanmağa çalışacağıq. Allah razı olsun ki dəvətimizi izabət etdi. Və Allah həmd olsun ki yenə də o bizlərlə bir aradadır. Allahdan istəmir Allahu Zə vəcəllə bizim bu məclislərimizi faydalı eləsin və xeyirli eləsin, bərəkətli eləsin, davamlıqtə eləsin. Əsas odur ki bərəkətdir, əsas odur ki xeyrin hasil olmasıdır. والله سبحانه وتعالى بزى يخسنه إيشدي بنا تابنا من لدناسن سؤال الله الأعلام المعلم. الحمد لله نحمده ونستعينه <applause> ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه آله وصحبه وسلم تسليما <applause> كثيرا إلى يوم الدين أما بعد Əndə Əm ən birinci Teymur müəlliməm dəvət elədiyinə görə, söz siz dəvət elədiyinizə görə hamınıza təşəkkür edirəm ki, bizi dəyərləndirmisiniz və bu məclisi təşkil eləmisiniz. Allah təala sizlərə bərəkət versin. Bu məclisimizi xeyirli, bərəkətli, öz dərgahında elmi zikir məclislərindən yazsın və bizləri qalxarkən günah, günahları töklü bağışlanan qullarından etsin. Və həqiqətən də elmi məclis, zikir məclisi məclislərin ən xeyirlisidir ən xeyrlisi dinanski on fəzilətinə layiqdər ki, qardaşımız az öncə dediyi kimi, insan qalxarkən ona deyilir ki, e, bağışlanaraq qalx. Və beləcə insan günahları təmizlənir. Allah dərgahında xeyirli bir qövmin yanında, mələklərin yanında təriflənir, övünür. Yetər ki, Allah bizim niyyətimizi ixlaslı və öyrəndiyimizə əməl edən qullarından etsin. <coughs> və dinimizdə zəruri işlər var, zəruri amillər var. Hər bilməsən namazın bilməsi, daimə təkrarlaması və özəlində sabit qalmağa çalışdığı amillər var. Əl-əxsus da fitnələr zamanı, fitnələr zamanı bu şeyləri öyrənmək bizim üçün bir borcdur və bizim həyatımızda bir zərurətdir ki, biz bunu öyrənə bilək. Əl-əxsus da biz hazırda elə bir zamanda yaşayırıq ki, həm şəhvətlərlə olan günahlar, həmçində şübhələrlə olan günahlar başalıb gedir, çoxalır və əl-əxsus da şübhələrlə olan daha təhlükəlidir, daha təhlükəlidir. Çünki bu qərarlar biz görürük, eşidirik ki, elə kim nə danışmağı bacarırsa, çıxır internetdə özünə səhifə açır, müxtəlif sosial şəbəkələrdə başlayır oradan müxtəlif təhənələr yağdırmağa və hamısının da gördüyünüz kimi hədəfində əhlisünnəvalcəma ehtiqadı daşıyan insanlardır. Həm yalnız bunlara rədd edib bu topluma rəddiyyə verməyə çalışır. Baxmayaraq ki, onlar hamısı müxtəlif firqələr, cemaətlərdir, aralarında böyük ziddiyyətlər, tartışmalar var. Buna baxmayaraq hamısı birləşib bir nöqtəyə hücum etməyə çalışırlar. Bu da onun göstəridir ki, Allah həm də olsun bu bizim üçün bir müjdədir ki, Haq taifa olduğumuza görə bütün batillər birləşib ona hücum etməyə çalışırlar. Lakin bu hücumun heç bir faydası olmayacaq. Bu tarix boyu olub o deyilən şübhələr, istil quranilərin, istil aşarilərin, istil maturidilərin, istil xavariclərin, istərsə də digər rafizlərin və yoxsa digər başqa taifələrin o köhnə şübhələri hamısında yetərli qədərində cavab verlib, hər zamanda, hər məkanında elməhli elm tərbələri el onu cavablandırırlar, o şübhələri dəf edə bilərlər. İndi biz o şübhələrə düşməmək üçün, o təhlükədən salamat qalmamaq üçün üzərimizə düşən bir iş var. O da Peyğəmbər sallallahu əleyhi və səlləmin yolunda, səhabələrin yolunda, bu ehtiqaddan, bu mənhecdən möhkəm sarılmaqdır. Və alimlər bu toplumu sələfi cemaati adlandırırlar. Niyə görə? Bəzilər sual yaradırlar ki, bəs biz müsəlmanlıqsa niyə görə özümüzə ad qoyuruq sələfi deyirik? Birincisi biz deyirik müsəlmanlıq. Çünki Allah Taala bizi müsəlman adlandırıb. Çünki Allah Taala bu ümməti müsəlman adlandırıb. Bütün peyğəmbərlərin dini İslam dinidir, yəni təslimiyyət dinidir. Amma insan bəzən məcbur qalır ki, məcbur qalır ki, təbii ki Quran və sünnə işığından kənara çıxmadan bu adı özünə götürməyə. Çünki bu gün hər kəs özünə müsəlman deyir. Xavarijdə, Bismillah Allahu Əkbər deyən müsəlmanın başını kəsən xavarij də özünü müsəlman deyir. Əhləbeyt sevgisi altında bəzən Qurani təhrif eləməyə ya çalışan, yaxud Quranın təhrif olunduğun iddiasında olan Rafizi tayfası olsun. Onlar da özlərini müsəlman deyirlər. Allahın ad və sifətlərini inkar etməyə çalışan başqa-başqa başqa tayfalar var. Onlar da özlərini müsəlman deyirlər. Bunların içində, bəli, seçilmək üçün biz deyirik ki, biz sələfilərik. Sələfi də nə demək idi? Nə demək idi sələfiliyi? Lüğətdə sələfiliyi keçmişdə olanlar, öncə ötüb keçənlər mənasına gəlir. Lüğəti məna, lüğəti məndə. Yəni ötüb keçən, arxada qalan illəqət sələf. Quran Kərimdə də keçir ayətdə ki, Yəni ötüb keçən istisna olmaqla, yəni o günah ki, artıq ondan sonra Allah təala qadağan elədi. Belə bu günahlar eləməyin, haramdır. İlləci keçmişdə olan. Orada sələf sözü keçdi. Sələf keçmişdə olan. İstilahi mənada isə peyğəmbər sallallahu əleyhi və səlləm başda olmaqla, onun səhabələri və səhabələrin tələbələri və yaxud da onların tələbələri üç xeyirli nəsil, nəsildə üç xeyirli zamanda yaşayan insanların təkib elədiyi yolu təkib etmək. Bunun nəy yenilikdir. Bunun nə sonradan ortaya çıxan bir şeydir. Həşə. Yəni İslamın əsli, orijinallığı, əsli, yəni ki kökü hansı ki təriflərə uğramadan yaşanılan dövr 1-ci, 2-ci, 3-cü əsrdir. Qurunul müfaddələ adlanır. Yəni fəzilət verilən bir nəsil. Peyğəmbər sallallahu əleyhi və səlləm bu nəsili təşkil edib, bu yol tərifliyib. O yolun başında duran peyğəmbər sallallahu əleyhi və səlləmdir, onun rəşid xəlifələridir, muhacirlər və ənsarlardır. Baxın, o tayfaya sökənmək, o tayfaya nisbət olmaq niyə görə sıxıntı yaratsın ki, o tayfanı Allah Teala təskik eləyib. Biri var gedib hər hansı bir fəlsəfiyə uyan kimlərinsə yoluna tabe olasan. Müəyyən bir şəxslərə özünü bağlayasan. Biri var ki, peyğəmbərə (s.a.v.) Və, və onun sahabelərinə özünü bağlayasan. Hansı yaxşıdır? Hə? Hansı ki, bu yola tabe olmağı Allah Teala bizə əmr eləyir. Bu yoldan uzaq durmağı Allah Teala bizdən çəkindirir. Baxın Allah təal Qurani Kərimdə buyurur ki, Nisa surəsində: "Və men yüşaqəqir rasulə min bədi ma təbəynə lehu l-huda və yittəbi ğayra səbili l-möminina nūllihimə təwalla və nuslihə cehənnəm və səət məsira." O cəslər ki, peyğəmbərdən, peyğəmbərə asi olub, peyğəmbərə qarşı çıxıb, möminlərdən qeyrisinin yoluna tabe olarlar. Baxın 2 dənə gəldi əsas şərt gəldi. Yoldan azmaqdır. Peyğəmbərdən üst çevirib və möminlərdən qeyrisin yoluna tabe olmaq. Kimdir o möminlər? Quran nazil olandakı möminlər kim idi? Sahabələr. Mə möminlərin yolundan çıxmaq nədir? Peyğəmbərdən üst çevirmək deməkdir öz özlüyündə. Ona görə yanaşağ və təvazül zikrilidir. Kimdir peyğəmbərə qarşı çıxar və möminlərdən qeyrisin yoluna tabe olarsa, biz onu cəhənnəmə yönəldərik. Yox, biz onu yönəldiyi tərəfə də yönəldərik. Yəni hara tərəfə üst tutsaz, hə tərəfə üst o yoldan çıxdısa, hə tərəfə üst tutsa zəlalət batıldır. Dil ki biz onlara yönəldiyi tərəfə də yönəldir. Çünki Allah təala insana ixtiyar sahibi yaradı. İnsan hara seçim edir, ixtiyar sahibidir. Sadəcə Allah təala ixtiyarına uyğun olaraq onu ya müvəffəq edir ya da azdırır. Azğınlıq yol seçəndə Allah təala azğınlığında azdırır. Və beləcə yönəldiyi tərəfə yönəldər və onu cəhənnəmə vasil edərik və orada necə də pis dönüş yeridir. Deməng Allah təala bizi həzər eləyir ki, möminlərin yolundan başqa bir yola tabe olmaq. O möminləri Allah təala təriflidir, Ənsar tayfası olsun istəyir muhacir təbə təyfəsi olsun. Baxın, muhacirlər barədə, muhacir birlik yeri gəlmiş yəni ki, ənsarlardan daha üstün saydılar. Daha üstün. Ona görə ilk olaraq muhacirləri, muhacirlərə gələn o tərif, o təsqiyə barədə olan ayəti sizə oxumaq istəyirəm. Uca Allah taala buyurur ki: "Və səbiqunal əvvalun minəl muhacirinə vəl ənsarə vəl-ladinəttəbəuuhum biihsanan. Rəziyallahu anhum və raduən anh, və ədda lähum cənnətin təcri tahtəhāl ənhāru xalidīn fīhā abada." dəlik fəuzul azim muhacirlərdən ilk muhacirlərdən olan və ənsarlardan olan və xeyir işlərdə bunlara tabe olan insanlara gəldikdə isə Allah onlardan razıdır, onlar da Allahdan razıdır. Baxın, muhacirlər, yəni ilk hicrət edən muhacirlər və ənsarlar və xeyir işdə onlara tabe olanlar. Baxın, kim ki özünə sələfi deyir, kim özünə sələf seçib, onlara özünü intisab eləyir, nisbət eləyir. Həmin onlara, yəni xeyir işlərdə onlara tabe olan. Muhacir Ənsar və qiyamətə qədər o yolu təkib edən insanlar. Amma bu ayədə sırf nəzərdə tutulan kimin barədə gəlib? Onlar Peyğəmbər sallallahu əleyhi və səlləmin vaxtında Məkkədən Mədinəyə, vaxtda Həbəşistanə hicrət edən möminlərdir və onları Mədinədə qarşılayıb, onlara sığınacaq verən Ənsarlardır və bu yolda onlara tabe olan, yəni sonradan hicrət eləmədən o yol, o dövrdə gələn İslam'a gələn, İslamla nemətlənən kəslər. Allah təala buyurur ki: "Allah onlardan razıdır, onlar da Allahdan razıdır." Bundan böyük təmizə çıxartma nə ola bilər? Allah təala özü onları təmizə çıxardı. Özü onları tərifleyir və özünün onlardan razı olduğunu və onların da Allahdan razı olduğunu deyir. Və Allah təala onlar üçün böyük bir mükafat hazırlayıb. Ona görə ayətin davamında buyurur ki: Allah taala onlar üçün ağacları altından çaydaraxan <laughs> və orada əbədi qalacaqları cənnətlər hazırlamışdır və həqiqətən də bu çox böyük bir qurtuluşdur. Alimlərdən belə söz var, deyirlər ki, ölənə, öləni özünüzə ibrət götürün. Bu dünyada qalandan əmin olunmaz. Yəni bəlkə də daha şansı azdır. Onlar Allah taala tərəfindən əminamanlıqda, yəni sabitlik yönündən, əminamanlıqda qorunub saxlanılmış bir ümmət, bir tayfa idilər ki, yaşadılar və o yaşa o yaşamları üzərində də dünyadan çöştülər və Allah Taala onlardan bu dünyada da axirətdə də razıdır. Və onlar da həm bu dünyədə, həm axirətdən axirətdə öz rəbbələrindən razıdır. Ona görə insan özünə şərəf duymalıdır ki, mən onların yolu ilə gedirəm və onlar öz məsələsini tutmuşam və onlara tabeyim. Hansısısa fəlsəfəçilərə deyillər. İndi məxsus olaraq ansarlar barədə ayət gəlir. Allah təala onları təmizə çıxardaraq, onları tə'rifləyərək, öyrərək buyurur ki: "Lil fuqara'il muhacirin allazina ukhriju min diyalihim wa amwalihim yabtaghuna fadlan min Allahi wardwana wayansuruna Allah wa rasulahu ula'ika hum as-sadiqun." Yenidə üzr istəsəm, yenidə muhacirlər barədə olan ayədir. Allah təala buyurur ki, muhacirlərdən olan kəsiblərə gəldikdə isə onlar öz diyarlarından və mal dövlətlərindən çıxardılmışdılar. Yəni onlar məcburiyyət qarşısında mal dövlətlərin və ailə uşaqlarının vətənlərini qoyub çıxmışdılar. Bu çıxanda onların məqsədi nə idi? Əlbəttə ki, onlar Allahın fəzilətin və rizasın uğuruna çıxmışdılar. Həmçinin çıxmaqda onların məqsədi Allahə və Rəssuluna yardım etmək idi. Həqiqətən də sadiq olan kəsilər də məhz onlardır. Məala tə onları tərifleyir. Onlar öz yurdlarından, yuvalarından çıxarılıblar. Onlar çıxarkən bunu özlərinə bir ibadət hesabblar, hicrət ibadətini. Çünki burada məqsədləri Allahın rizasını qazanmaqdır. Buna görə çıxıb Allahın fəzilətini qazanmaqdır və həmçinin də məqsədləri Allaha və Rəsuluna yardım etmək idi. Allahın yardıma ehtiyacı var? Həşə. Lakin Allah bizi onun dininə yardım etməklə mükəlləf edib və imtahan etmişdir. Və onlar da bu imtahandan gözəl bir şəkildə çıxıblar. Ona görə Əl-Ətəlayətin sonunda deyir ki, onlar da sadiq olanlar, doğru dürüst olanlar da Məs o kəslerdir ki, onlar Allah yolunda çıxdılar ki, Allah və Rəsuluna kömək etsinlər. Ənsarlara gəldikdə isə Allah təala Ənsarlar barədə buyurur ki, "Valladīna tabəbə və uddāra vəl-īmāna min qablihim yuhibbūna man hājara ilayhim və lā yajidūna fī sudūlihim hājadan mimmə ūtū və yu'sarūna 'alā anfusihim və law kāna bihim khaṣāṣa. Vaman yuğa shuḥha nafsihī fa'ulā'ikahumul-muflihūn." Allah təala buyurur ki, O cəhilərə gəldikdə isə ki, onlar Məkkələrdən öncə Mədinəni özlərinə vətən seçmişlər, yəni onlar Mədinə əhli idi, Mədinədə yaşayıb orada məskunlaşmışdılar və o iman yurdunda yaşamışdılar. Ancaq onlara hicrət ediyənlərdən öncə və buyurur ki, Allah təala onlar özlərinə tərəf hicrət ediyənləri sevirdilər. Sevirlər onlara hicrət edib gələn Məkkəli qardaşların və qəlblərində onlara qarşı heç bir sıxıntı duymurdular. Və özlərinin şiddətli ehtiyacları vaxtında belə qardaşlarına verilən şeylərə görə qəlblərində bir sıxıntı tapmırdılar, bir sıxıntı hiss etmirdilər. Baxın, əl özləri ehtiyaclı idi, mədən ki qardaşları yurd yuvalarını tərk edib gəliblər, onlara verilirdi məyəni şeylər və onlar da qardaşlarına verilən şeylərə görə qəlblərində heç bir sıxıntı, həsəd, pağıllıq, kin-küdürət daşımırdı. Əksinə sevinirdilər. Onu görə Peyğəmbər sallallahu əleyhi və səlləm hər mətkəlini bilmədiyinləri ilə qardaş eləyəndə, onlar hər şeylərini bölüdülər qardaşları ilə. Bölüb paylaşdılar şey, mədəmdə ki bular Allah yolunda hicrət edib gəliblər. Oy biz də hər şeyimizi onlarla bölüşək, paylaşaq. Və sonra Allahutaala buyurur ki, kim ki öz nəfsinin cilovlamağı bacararsa, həqiqətən də nicat tapan məs onlardır. Onlar. Baxın Allahutaala indi gör Ənsarları necə təriflədi, necə onları öydü, onlar hansı əməlləri ilə o fəzilətə çatmalarını vurğuladı. Amma o çıqaldı. Sonradan o yolu təqib edənlər, yəni Ənsar və Muhacirlərə tabe olanlar, onlar da Allah təvə tərifleyir, onlar da öyrür. Bu barədə də buyurur ki, "Cəlla, vallədinə cəu min ba'dihim yəquluna rabbana ğfir lana və li-ixvaninəllədin səbəquna bil-iiman." Onlardan sonra gələnlər isə belə deyirdilər. Belə deyirlər. Ey Rəbbimiz, bizləri və imanda bizləri qabaqlayan, yəni bizdən öncə iman gətirən qardaşlarımızı bağışla. Demək, onlar özlərin və həmçinin özlərindən öncə gələn muhacir və ensar səhabələrsin ümumən Allahdan bağışlanma diləyirlər. Və la təc'al fi qulubina gilla lil-ladina amanu. Həmçinin qəlbimizdə iman əhli üçün heç bir kinəkdürətə yer qoyma. Qəlbimizdə iman əhli üçün heç bir kinəkdürətə yer qoyma. Rabbena innaka raufur rahim. Ey Rəbbimiz, həqiqətən də sən bağışlayansan və şəfqətlisən. Bax bu da sonradan o yola tabe olanlardır. Və sələfün başında dediyim ki, Peyğəmbər sallallahu əleyhi və səlləm və səhabələr gedir. Və sonra gəlir səhabələrə tabe olanlar və sonra onlara tabe olanlar. Səhabələrə tabe olanlar nə adlanırdı? Tabeinlər. Tabeinlərin tələbələri nə adlanırdı? Ətbə ut-tabi. Ətbə tabi. Bu 3 xeyirli nəsil sayılır. Qurunur müfaddələ. 3 xeyirli nəsil. Asr qurunur müfaddələ. O xeyirli 3 nəsilin yaşadığı zaman Onlar barədə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm isə öz şərəfətli hədisində buyurur ki: "Xeyrukum qarni, sonra lədinə yalunhum, sonra lədinə yalunhum." Sizlərin ən xeyrliniz mənim dövrümdə yaşayan, sonra onlardan sonra gələnin, sonra onlardan sonra gələndir. Ravi deyir ki, Ravi tərəddüd edir burada. Deyir bilmirəm o sonra gələnləri 2 dəfə dedi yoxsa 3 dəfə dedi. Lakin ən məşhur olan odur ki, hədis kitablarında 3 nəsil. 3 nəsil. Həmin o 3 nəsil ən xeyirli nəsildir. Əngərlə nəsin? Onlardan sonra heç kim, heç bir əməldə onları üstələyə bilməz. Çünki onlar elə bir əməl sahibləridirlər ki, onlar Allah və Rəsulunu təmizləyib, təmizə çıxardıb və onlar qiyamətə qədər bütün özlərindən sonra gələn müsəlmanlara bir nümunə idilər. Birdən biri sual yarada bilər ki, bəs biz Quran və sünnəyə tabe olmaqla mükəlləf edilmişiksə, bəs burada biz sahabelərə və ya hələ tabeinlərə tabe olmaqda nə ibrət var ki? Cavab olaraq On deyilir ki, Allah Taala bizə Qur'anı göndərməklə yanaşı peyğəmbəri niyə göndərib? Qur'an tək-tək özü eləyərdi də. Allah Taala peyğəmbəri göndərib ki, peyğəmbər o Qur'anı bizə izah etsin. İkinci əsas sualın cavabına gəldikdə, Allah Taala bizi möminlərin yoluna tabe olmağa ona görə əmr eləyib ki, çünki o möminlər Allah Taalanın Qur'an-ı Kərimdə endirdiyi o ayətləri, əhkamları, xəbərləri, əmrləri və qadağaları öz həyatlarında yaşayıb tətbiq ediblər. Ona görə bizsizin nümunəidirlər. Yaşıb tətbiq eləməklərindən öncə onu anlayıb dərk eləyiblər. Anlamadıkları şeyləri soruşublar. Ona görə onlar bizsizin nümunəsidir. Çünki o dövrü onlar yaşayıb. Onların gözünün qabağında ayətlər nazil olurdu. Dövlüşlər baş verirdi, hadisələr olurdu. Nüzul səbəbi deyilən hadisələr vardı ki, onlar onlar səbəb olurdu bəzən ayətlərin nazil olmağına. Ona görə onlar bizsizin nümunəidir. Onlar bizsizin ibrətidir. Ona görə alimlər həmişə deyirlər ki, Əl-Qur'an və Sünnə bifəhməsələfi ümmə quran və sünnə və sələfin fəhmi ilə ona görə anlama tərzi yanaşma tərzi buna mənəhc deyilir yəni mənəhc və yaxud da mənəhin şöbələrindən sayılır bu bu da bizsin səhabələr və yaxud onlardan sonra gələnlər bizsin bil dərslərdilər və onlar bizsin bir məktəbdir ona görə onlar necə yanaşıbsa biz də o cür yanaşmalıyıq baxın biz məsələn o fəlsəfiyə uyan allah təala adı və sifətlərində ifratə gedən o tayfalar barədə danışanda nə deyirik deyirik ki Ay miskinlər, ay yazırlar. Bu Qurani-Kərim və səhabələr eşidirdi, dinliyirdi və bunu da etiqad eləyirdilər. Nə gəlirsə zahiri ilə etiqad eləyirdilər. Və siz o fəlsəfə kitablarına baş vurmadan, fəlsəfə yoluna baş vurmadan bu bu tərzdə, yəni yanaşmanı özünüzə bir mənhaç, əqidə seçmədən onda belə çıxır ki, İslam dininin həqiqi qayəsi hasil olmadan səhabələr yaşadılar, öldülər, getdilər. Allahın həqiqi qayəsindən muradından xəbəri olmadı onlar. Onlar Allah Allah təala bir şey barədə xəbər verəndə onlar dərhal ayətin zahiri ilə gedirdilər. Və əsl də budur Quran və sünnənin zahiri ilə getmə. İllə ki onun zahiri mənasından çıxarıb başqa bir mənayə dəlalet edən növbəti bir dəlil gəlmədikcə. Bax, nümunə verirəm. Ayət nazil oldu. "Kulu washrabu hattə yatabayyana lakum al-qaytul abyad min al-qayt al-aswad min al-fajr." Yəni için fəcrdə ağsaq qara sapdan seçilənə qədər Sahabəni nədir? Ola sükü öyrəşiblər zahir ilə getməyə. Götürdü bir ayaq barmağının birinə ağ sap bağladı, birinə qara sap bağladı. Başladı baxmağa. Yedi iftarın səhərün elədil tamamladı. Sonra başladı görür ki, hələ ağ sap qara sapdan seçilmir. Görür ona azan da oldu, iqamət oldu, hələ seçilmir. Gördü burada nəsə işgər var. Anlaşılmamazlıq var. Nəsə bu adam ya düz anlamayıb, ya nəsə vəsiyyət başqa cürdür. Gedir Peyğəmbər sallallahu əleyhi və səlləm yanına. Onların çözümü çox asan idi. Gedirlər Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına. Bəzi də Allah Rəsuluda dedilər ki, ağsab qara səvdən seçilməyər, ancaq nə vaxt da azan olub Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, orada ağsab gündüzün bəyazlığı, qara sə isə gecənin zülmətidir. Yəni gecənin zülməti dən yeri söküləndə artıq orada üfüqdə indi o işıqla ışıq deyəndə bu gün dünyada onu görmək olmur. İllahi gələdirsə hər hansı qaranlıq bir yerdə onu müşahidə edə bilməyə olar. Orada üfüqdə belə bir xətt yaranır. O Fəcr-sadiqdən gedir söhbət. Sonra o, yuxarı ağarmağa başlayır, aşağıda qaralığlığında qalır. Sonra get-gedə ümumiyyətlə başlayır işıqlanmağa, ondan sonra artıq günəş çıxır. Demək, başa düşmədilər soruşdular, amma görsən zahiri ilə gedirlər. Və ad və sıfatlar barədə ayətlər də nazil olanda onlar nə etdilər? Ona iman gətirdilər. Allah Taala İblisə deyir ki, sənə nə məna oldu ki, mənim iki əlimlə yaratdığıma səcdə etmədin? İblis dedik ki, sən onu oddan yaratmısan. Sən onu torpaqdan yaratmısan, mən isə oddan. Yəni demək istirir ki, mən od ondan od torpaqdan daha üstündür. Ona görə mən üstün olduğum oldu. Niyə görə ona səcdə edəyim? İki əlimlə yaratdığıma. Burda səhabələr bir mənalı olaraq hamısı etiqad edirlər ki, Allahın əli var. Allahın özünə yaraşan bir şəkildə, izzətinə və cəmalına yaraşan bir şəkildə onun əlləri var. Çünki özü deyil, iki əlimlə yaratdığıma. Amma sonradan gələn dırnaq arası ağıllılar deyirlər ki, Allahın əli ola bilməz. Əgər biz Allaha əl nisbət eləsək, Burada biz Allahı məxluqata oxşatmış oluruq. Biz də deyirik ki, Allah Tala -ta əgər özünə bir şey nisbət eləyirsə, apaçıq, zahiri bir şəkildə sənin nə ehtiyarın var onu inkar eləmək. Deyirik biz inkar eləmirik, təvil eləyirik. Deyirəm yaxşı qardaş, əli hara təvil eləyirsən? Desək deyir qudratə. Deyirəm yaxşı Allahın qudratı onda cəmi 2 dənədir. "Bi yəday, iki əlimlə." Yaxşı Allahın onda qudratı məhduddur. Əks halda sən Allahı naqisliyi gətirdin. Və desələr ki, yox Əl qudrətə də cəlalət eləyir, lüğətdə deyir bəli. Əl qudrətə də davalat eləyir qudrət mənasına və həqiqətən də Qurani-Kərimdə ayə var ki, vaxtı hədis var ki, Peyğəmbər Allahutaala'nın əli orada qudrət mənasında keçir. Necə gəlim ki, Allahın əli cəmatın üzərindədir. Bəli, yəni Allahın gücü, qudrəti, köməyi, yardımı cəmatın üzərindədir. Amma belə bir qayda var. Belə bir qayda var. Əgər əgər Allah təala bəhədə el Qüdrət mənasında işlənirsə, əli misal deyirəm, ümumiyyətlə başqa şeylər demək olar. Sadəcə söhbət nədən gedir, yayındırmaq istəmirəm. Əgər əl qüdrət mənasında işlənirsə, bu həmçinin də o deməkdir ki, ən birinci, yəni Allahın əli var. Əli var və ondan sonra Allahın qüdrəti ər kəlməsi ilə ifadə olunur. Həyəndə. Baxın, məsələn, sən bir insana bir çantanı həvalə eləyib deyirsən ki, gözün olsun bu çantanın üstündə. Gözün bu çantanın üstərində olsun. Demə, sən birinci birməni olaraq sən inandın ki, bu adamın gözü var. Düzdürmü? Amma deyəndə ki, gözün çantanın üzərində olsun, o deməkdir ki, gözün çıxarıb o çantanın üzərinə boyacaq. Xeyr, yəni ki, diqqəti də orada olsun. Aydındır? Bu söz yəni o demək ki, yəni, məna olaraq, yəni insanlar bu cür danışıqlar, Ərəblərdə də bu təzə danışıq forması var. Allah təallanın danışığı dildə, danışdıqları dildə onlarla danışırdı. Və onlar da inanırdılar. Heç bir problem, sorun yaşamırdılar bunda. Demirlər ki, biz Allahın məxluqata oxşadılmış sayılırıq. Hansını bu, bu iddia edən insanlar özləri də deyirlər ki, Allahın qüdrəti var, əlmi var. Bu sifətlərə inanırlar. Yaxşı, biz deyirik ki, bəs yaxşı, qüdrət insanda da var da? Görmək, eşitmək insanda da var da. Bəs onda necə siz bunu Allah'a nisbət edirsiniz? Deyir ki, yo, bu Allahın öz cəlalinə və cəmalinə yaraşan bir şəkildədir. Və biz də deyirik ki, Allahın əli də öz cəlalinə və cəmalinə yaraşan bir şəkildədir. Öz cəmalinə və cəlalinə yaraşan bir şəkildə Hər məxluqatın içində məxluqatın birinin əli digərinin əlindən fərqlənirsə, necə ola bilər ki, Xaliqlə məxluqatın əli biri-birinə oxşamış olsun? Əhlüsünnəvəl-cemaatdə belə bir 4 qayda var, Allah Taala'nın 4 şərt var Allah Taala'nın ad və sifətlərinə iman gətirməkdə. Birincisi, onu oxşatmamaq. Oxşatmamaq. Oxşatmamağı alimləri çoxsa təşbih ediblər təşbih demirlər, burada təmsil deyirlər. Çünki oxşatmaq oxşatmaq çünki məna etibarı ilə və bir də təsmiyyə adlanma yolundan oxşarlığı var. Ona görə də yaxşıdır ki, oxşanmaq, oxşarlığı sözü istifadə etməsin. Bəğir təmsil, təmsil eləmədən. Çünki niyə görə deyir oxşatmaq deməm deməmək daha yaxşıdır. Çünki məna olaraq, məsələn, əl nəyə dəlalet eləyir? Tutan bir şeyə Məna olaraq, yəni Allahda əl deyiləndə və ya həftə göz deyiləndə məna etibarı ilə eynidir, məna etibarı ilə oxşarlığı var. Və həmçinin təsmiya etibarı ilə, yəni adlanmaq yönündə də oxşarlığı var. İnsanda da ələ əl deyilir və digər məxluqatda Allahda da əl deyil. Aydındır? Ona görə deyir ki, təmsil eləmədə, amma təmsil nədir? Tam eynisində. Tam eynisində. Biz məsələn 2 dənə stəkanı gətirərik. Biri bir az bəzəyici stəkandır, biri bir az. Deyir ki, bu stəkan bu stəkana oxşuyur. Amma eyni növ stəkanı gətirib bu anda deyir ki, hə də bu bunun mislinədir. Yəni Allahın mislində heç bir şey yoxdur. Leysə kämilsi heç şey. Onun mislində heç bir şey yoxdur. Deyir ki, təmsil eləmədən. Həmçinin inkar eləmədən. İnkar eləmədən. Həmçinin onun mənasını yozmadan. Onun mənasını yozmadan. Yəni başqa yerə yozmaq olmaz. Allah tərəfindən bir şeyi bir şəkildə açaq mənasıyla insanların anladığı bir şəkildə onlara göndərilibsə, bəyan edilibsə, onlar da buna inanıblarsa, buna haqqında başqa yerə yozmağın adı yoxdur. Yozmaq olmaz. Yazmır? Artıq sanki sən, eee, az öncə dediyim kimi, yəni elə bir şey iddia eləyirsən ki, səhabələr bu şeydən cahil olublar. Yəni Yunan fəlsəfəsi tərcümə olunub İslam mədəniyyətinə girənə qədər yaşayıb bu ehtiqadda də ölen insanlar o boyda ad və sifətlər təvhidindən məhrum olaraq mı yaşayıb ölüb getdilər? Yəni onlar qafilmi ki, o şəxslər bu dünyadan o boyda fəzilətdən Hətta məsələ də gedişməsi də sadəcə minnəc ilə əlaqəli olduğuna görə bu sələfiliyin əsas xüsusiyyətlərindən sayıldığına görə onun misalları görürsünüz. Yəni həmçinin bu günlərdə önünüzdə görürsünüz. Yəni kala məhəllə necə hücumlar eləməyə çalışırlar əhli sünnəni gözdən salmağa çalışırlar.